Salam, əziz izləyicilər, əziz pasiyentlər. Mən həkim Həsənov Azad, Hacıqabul rayon Mərkəzi Xəstəxanasının laborator şöbəsinin müdiri, həkim bioloq və klinik həkim laborant. Bu videonu çəkməkdə məqsədim, daha doğrusu bu videonun mövzusu xəstəlik və onun laborator diaqnostikası barəsində məlumat veriləcək. Yəni, hər hansı bir xəstəlik barəsində biraz məlumat veriləcək və onun laborator diaqnostikası barəsində məlumat veriləcək. Bu inşallah Allah ömrümüzə vəfa etsə, inşallah ardıcıl olaraq videolar çəkiləcək müxtəlif xəstəliklər barəsində və onun laboratoriyasının analizləri barəsində inşallah. Bugünkü mövzumuz Demodex genesi barəsindədir. Bəziləri Demodex deyir, bəziləri Demodex deyir. Məsələn, İngilis dilində adı onun Demodex mites deyirlər İngilislər. Yəni, bildiyiniz kimi mikroskopik parazitlərdən biridir. İnsan dərisində yaşayır. Adətən insanın üzündə yaşayır. Yəni, üz hissədə. Bəzən saç köklərində də rast gəlmək olur. Bəzən qaş köklərində də rast gəlmək olur. Demodex genesinin xəstəliyin, yəni mənşəyi tam məlum olmasa da, uzun müddətdir ki, insan orqanizmindən təmasdadır. Amma məsələn, üzdən üzə bir-birinə toxunduqda insanlar üzdən üzə və fərdi əşyaların istifadəsindən sonra da yoluxa bilərlər, yəni keçə bilər. Ona görə də bu barədə ehtiyatlı olsunlar. Demodex genesinin əsasən belə iki növü rast gəlinib. Demodex follicularum və Demodex brevis növünə rast gəlinib. Deməli, əsas məsələ, belə deyək, onun əlamətləri barəsində danışaq biraz. Əlamətləri ondan ibarət ki, üzdə qaşıntılar olur adətən. Qaşıntılar, yağıllıq, üz qızarıqlığı və rozasi deyilən gül xəstəliyi kimi əlamət meydana çıxır. Və onun əsas belədir ki, həkim laborantlar buna xüsusi diqqət yetirməli. Nümunənin yəni götürülməsi əsas şərtlərdən biridir. Yəni, pre-analitik, pre-analitik yəni da əsas şərtlərdən biridir. Nümunəni gəlir doğru düzgün götürəsən, ondan sonra aşkar etmək asan olsun. Yəni, adətən rast gəlinmiş 3 cür nümunənin götürülmə qaydası var. Birinci nümunənin elə bir götürülmə qaydasına buna deyirlər skin scraping, yəni dəridə qaşınılıb götürülmə. Hər hansı bir pinsetlə və yaxud kəsici bir ülgüclə üz dərisindən nümunə kimi götürülür və mikroskop labında baxılır. Bu birinci variantı. İkinci variant götürülməsi isə cellophane tape metodda deyirlər ona. Yəni ki, şəffaf bir salafan, yəni skoç deyək. Skoç götürülür, üzdən yapışdırılır və bir neçə saniyədən sonra qopardılır, sonra ona baxılır. Və üçüncü variant isə yağlı dəri olanda mineral yağlardan və yaxud başqa qələvi məhlulundan istifadə edilir, üzdə təmizlənilir və nümunə götürülüb baxılır. Bunun 3 cür nümunə götürülmə variantına əlavə 3 cürdə yəni aşkara çıxartma variantı var. Yəni, onu necə aşkara çıxardırlar laboratoriyada. Birinci metod mikroskopik metoddur. Yəni, daha çox rast gəlinən mikroskopik metodlardan biridir. Dediyim kimi, götürülmüş nümunədən mikroskop labında baxılır ona 10-40 obyektivlə baxılır, üzərinə qələvi daha çox yəni, istifadə olunan kalium-OH məhlulu töküb baxılır. Bu birinci variant. İkinci baxılma qaydalarından, aşkara çıxartma qaydalarından biri, belə deyək də, kirpik metodu deyirlər. Kirpik metodunda pinsetlə qaşlar, daha doğrusu üzrüstən kirpik çəkilir və xüsusi mineral bir maye var, onunla birlikdə yəni, mikroskopda baxılır. Üçüncü metod isə, artıq DNT, yəni aşkara, yəni PCR metodudur. Polimeraz zəncirvari reaksiya metodudur ki, daha spesifik, yəni daha dəqiqdir ki, yəni
Demodex gərəsini aşkara çıxartmaq üçündür. Bildiyiniz kimi həmin o mikroskopda baxdıqda bəzən onların özlərinə, bəzən yumurtalarına, bəzən də tullantılarına rast gəlir. Dediyim kimi 2 növbə, yəni Demodex brevisə və Demodex follicularima rast gəlinə bilər inşallah. Bugünkü mövzumuz hələ ki bura qədərdir və inşallah gələcək videolarımızda da digər xəstəliklər və onların laborator diaqnostikası barəsində məlumat verəcəyik. İnşallah, çünki dəqiq, doğru diaqnoz həmişə mən deyirəm, müalicənin demək olar ki, tam yarısıdır. Yarısından da çoxudur bəlkə. Çox sağ olun izlədiyinizə görə minnətdarlığımı bildirirəm.